Nazirlər Kabineti yanında operativ qərargahın tapşırığı ilə gündəlik aparılan dezinfeksiya işləri şənbə və bazar günləri gücləndirilmiş rejimdə görülür və şəhərin mərkəzində yerləşən küçə və prospektləri, qəsəbələri, çoxmənzilli yaşayış binalarının girişlərini, mərtəbələrini, uşaq meydançalarını, əhali sıxlığı təşkil edən bütün əraziləri, o cümlədən Cavad xan küçəsini, xan bağını, açıq hava idman qurğularını, poçt şöbələrinin, bankların, bankomatların qarşısını, parkları, bulvarı, istirahət məkanlarının ərazilərini əhatə edir. Bu gündə Gəncə Şəhər İcra Hakimiyyəti Mənzil Kommunal Təsərrüfatı İstisalat Birliyinin su çiləyici maşınları ilə geniş miqyaslı dezinfeksiya işləri görülüb. Su çiləyici maşın mexanizmləri vasitəsilə şəhərin Nizami prospektində, Heydər Əliyev prospektində, Atatürk prospektində, eyni zamanda Azərbaycan bayrağı küçəsi və Dədə Qorqud küçələrində dezinfeksiya işləri aparılacaq. Gəncə şəhərinin mərkəzi prospekt və küçələri, o cümlədən Nizami Gəncəvi, Heydər Əliyev, Şah İsmail Xətai, Atatürk, Nəriman Nərmanov prospektləri, Azərbaycan bayrağı, Dədə Qorqud və başqa küçələri dezinfeksiya edici məhlulla yuyulub. Səhər saat 8:00-da başlayan dezinfeksiya işləri saat 14:00-a qədər davam etdirilib.